Deməli, bir izləyici çox maraqlı sual verir. Salam, narsist qadından uşaq alına bilər. Belə insanlar öz uşağını sevmir, sadəcə öz maraqları üçün əlində saxlayır. Uşaq gələcəkdə narsist ola bilərmi? İlk öncə onu deyim ki, narsizm heç vaxt bir insanı yox, insan haqqında olan öz fantaziyalarını, planlarını sevir və o insandan öz arzularını və yaxud da öz elə bir ki, statusunu yüksəltmək üçün istifadə edir. Məsəl üçün, adi bir misal, klassik ana qız misalı ki, ana fəxr edir ki, qızı tibb universitetinə gedib və bunu hər yerdə də danışır ki, mənim qızım həkim olacaq, cərrah olacaq. Amma təklikdə onu acılayır, başına oyunlar açır, başqalarının yanında güya ona yaxşıymış kimi davranmağa başlayır. Əslində qız onun üçün sadəcə bir fiqurdur, hansı ki, onun vasitəsilə o arzularını reallaşdırır. O ki, qaldı uşaq narsist ola bilərmi? Narsist ola bilər, əksinə depressiv, özünə qapanıq, aslı da ola bilər.